Azərbaycanın müxtəlif regionlarından seçilən turizm işçiləri Türkiyədə təlim proqramına cəlb ediləcək. Təlim proqramı bugündən 25 fevral tarixinə qədər Bakıda, 14-25 mart tarixlərində Antalya'da keçiriləcək. İlk mərhələyə qatılan 35 iştirakçı arasında təlimi uğurla başa vuran 14 nəfər layihənin ikinci mərhələsi üçün seçilərək praktiki mərhələyə cəlb olunacaq. Bu layihə iki ölkənin turizm təhsili sahəsində yeni təcrübələrin əldə olunmasına, öyrənilən biliklərin yerli turizm sənayesi çalışan fərdlərin peşəkarlıq səviyyələrinin artırılmasına dəstək olacaq. Təlim Qarabağda turizm və otelçiliyin inkişafına da təkan verəcək. Qarabağ ərazisi fərqlənir coğrafi quruluşu olaraq da Kəlbəcər, Ağdam, Zəngilan, Füzuli hər birinin özünə məxsus təbii gözəllikləri və üstünlükləri var və bu üstünlüklər bu qiymətləndirmələr aparılır və həmin ərazilərlə bağlı ümumi təşviq mexanizmləri işlənilir ki, ora gedəcək investorlar üçün əlavə təşviqlər yarandırsın, təşviqlər formalaşdırılsın və turizm bütün hallarda ərazinin, işğaldan azad olunmuş ərazinin əsas iqtisadi stimullarından biri olacaq. Həm məşğulluğun həll olunması, eyni zamanda iqtisadi aktivliyin bərpa olunması, eyni zamanda təbii gözəlliklərimizin insanlara çatdırılması baxımından.